Ölkənin təhlükəsizliyinin təmin edilməsi istiqamətində atılan addımlar çərçivəsində Rusiyada Moskva və Leningrad hərbi dairələri yaradılacaq. Bu barədə Rusiyanın müdafiə naziri Sergey Shoigu ölkənin silahlı qüvvələrinin sayının artırılması ilə bağlı keçirilən müşavirədə bildirib. Rusiya Federasiyasının prezidenti Vladimir Putin silahlı qüvvələrin sayını 1,5 milyon hərbçiyə qədər artırmaq qərarına gəlib. Dövlətin hərbi təhlükəsizliyini təmin etmək, Rusiya Federasiyasının yeni subyektlərini və kritik obyektlərini qorumaq yalnız silahlı qüvvələrin əsas struktur komponentlərini gücləndirməklə mümkündür. Nəticə itibarilə silahlı qüvvələrin iki yeni xidmətlər arası strateji ərazi birliyi yaradılır. Moskva və Leningrad hərbi dairələri. Nazir əlavə edib ki, hərbi qulluqçuların sayının artırılması silah təchizatı və infrastrukturun inkişafı ilə paralel həyata keçiriləcək.